Bugünkü tədbirimiz 50 Təşkilatları İttifaqının BMT'nin İnsan Hüquqları Ali Komissarlığının dəstəyi ilə və eyni zamanda Avropa Birliyinin maliyyə dəstəyi ilə həyata keçirdiyi alternativ hesabatların hazırlanmasında əlilliyi olan şəxslərin bacarıqlarının gücləndirilməsi layihəsidir. Bu layihədə əsas məqsəd əlilliyi olan şəxslərin, təşkilatların və eyni zamanda bu sahədə çalışan təşkilatların bacarıqlarının artırılması və onların BMT strukturları ilə əməkdaşlığın qurulması, eyni zamanda donorlarla çıxışlarının da gücləndirilməsi nəzərdə tutulur. Təlimlər 15 əlilliyi olan şəxslərin 15 təşkilatı üçün hər təşkilatdan 2 nümayəndə olmaqla keçirilir və 8 təlim olacaq. Burada bacarıqlı bizim təlimçilər var. Bu alternativ hesabatların hazırlaması biliklərini çatdıracaqlar. Eyni zamanda bu təşkilatlar içərisindən sonra 5 təşkilat seçiləcək və onlar bilavasitə alternativ hesabatların hazırlanmağına başlayacaqlar. Bu alternativ hesabatların da hazırlanmasında əlbəttə ki, yenə bizim təlimçilər və mütəxəssislər onların yanında olacaqlar və bu istiqamətdə onlara dəstək verəcəklər.